Azerbaycan ordusunun qələbəsiyle biten aprel döyüşlerinde 7 il ötür. 2016-cı ilde baş vermiş 4 günlük müharibədə qəhrəman əsgər Gizir ve zabitlerimiz təcavüzkar Ermənistan ordusuna ağır zərbələr endirerek 2000 hektardan artıq ərazini işğaldan azad ediblər. Goranboy rayonu ve Naftalan şəhərində təhlükə yarada biləcək Talış kəndi ətrafındakı yüksəliklər eləcə də Seysulan məntəqəsi düşmən qüvvələrində tam azad edilib. Horadiz şəhərində düşmən təhlükəsindən qorunması məqsədi ilə Füzuli rayonu istiqamətində yerləşən geniş ərazini nəzarətdə saxlamaq imkanı verən strateji əhəmiyyətli Lələ Təpə yüksəliyini üç rəngli bayrağımız sancılıb. Bu döyüşlər nəticəsində 320 erməni hərbiçisi məhv edilib, 500-dən artığı isə yaralanıb. Ötən müddət ərzində işğaldan azad olunan ərazilərdə, o cümlədən aprel qələbəsi ilə düşmən təhlükəsindən uzaqlaşdırıldığı Cəbrayıl rayonunun Cocuq Mərcanlı kəndində təmir bərpa işləri aparılıb. Orada yeni qəsəbə salınıb. Ata-baba yurdlarından digərin sanan insanlar geri dönüblər. Bu döyüşlər Azərbaycanın öz torpaqları işğalçı qoşunlarından təmizləmək qüdrətindən olduğu sübut yetirib. Həmin döyüşlərdə sonra Ermənistan silahlı qüvvələrində çaxnaşma yaranıb. İşğalçı ordusunun rəhbərləri işdən qovulub. Daha sonra isə müharibə caniləri Sarksyan öz dəstəsi ilə birlikdə hakimiyyəti itirib. Aprel döyüşləri Azərbaycan xalqının erməni işğalda altında olan torpaqların hərbi yolla azad edilməsində daha çox inamını möhkəmləndirib. Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan Cənab İlham Əliyev aprel döyüşlərinin iştirakçısı olan hərbiçilərə görüşdə deyib, aprel döyüşləri bizim şanlı hərbi qələbəmizdir. Dövlətimizin, xalqımızın, ordumuzun gücünü göstərən qələbədir. Aprel döyüşlərində nəticəsində Füzuli, Cəbrayıl və Ağdərə rayonlarının işğaldan azad edilmiş ərazilərdə bugün Azərbaycan bayrağı dalğalanır. Bu döyüşlər onu göstərir ki, Azərbaycan xalqı və dövləti heç vaxt işğalla barışmayacaq. Öz ərazi bütövlüyünü nəyin bahasına olursa olsun bərpa edəcəkdir.